Qarağaqda həyata keçirilən antiterror tədbirləri zaman şəhid olan hərbiçilərimizdən biri də Camal Vüqar oğlu Səmədovdur. Daxili qoşunların şəhid əskəri Neftçəlidə dəfn olunub. Camal Səmədov 1991-ci ildə Neftçəli rayonunun Xulqarabucaq kəndində doğulub. 32 yaşı Camal Səmədov 2013-cü ildən Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarında xidmət edib. Qeyd edək ki, şəhidimiz ailəli olub və 2 övladı var.